Çin kəndlərindən birindəki çayda insan üzünə bənzər başı olan balıq lentə alınıb. Son xəbər Azın məlumatına görə bu barədə xarici Çin məlumat yayıb. Məlumata əsasən kənd sakini qadın bulanıq suda insan üzü görəndə qorxudan sahilə qaçıb. Amma vaxtında bunun balıq olduğunu başa düşərək telefonunu çıxararaq qeyri-adi canlını lentə alıb. Əslində sözü gedən balıq yerli ərazidəki sularda yaşayan adi çay balığıdır. Onun baş hissəsi isə təbiətin oyunundan başqa bir şey deyil. Video çarx qısa müddət ərzində şəbəkələrdə geniş marağa səbəb olub.